Ölkəmizin ərazi bütövlüyü və müstəqilliyi uğrunda sağlamlıqlarını itirənlərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması, onların mənzillərlə təminatı istiqamətində atılan addımlar davam etdirilir. Şirvan və Hacıqabul rayonlarında inşası başa çatan 4 yeni fərdi yaşayış evinin aşarları sahiblərinə təqdim olunub. Dövlət başçısı İlham Əliyevin 2014-cü il 20 iyun tarixli sərəncam icrasının davamı olaraq son 2 ildə və bu ilin ötən dövründə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tərəfindən 607 nəfər Qarabağ müharibəsi əhli və şəhid ailəsi yeni mənzillərlə təmin olunub. O cümlədən 2017-ci ildə Nazirliyə Şəmkir, Tərtər, Salyan, Astara, Füzuli, Zaqatala, Qazax, Sabirabad, İmişli, Şirvan, Hacıqabul və digər rayonlarda yeni fərdi yaşayış evlərini Qarabağ müharibəsi əhlilərinə və şəhid ailələrinə təqdim edib. Bu işlərin davamı olaraq Şirvan və Hacıqabul rayonlarında inşası başa çatan 4 yeni fərdi yaşayış evi sahiblərinə verilib. Bildirilib ki, dövlət başçısının Qarabağ müharibəsi əhliləri və şəhid ailələrinin sosial müdafiəsinə diqqət və qayğısı həmin insanların maddi təminatlarının gücləndirilməsi, eləcə də mənzil məişət şəraitin yaxşılaşdırılması istiqamətində məqsəd yönlü addımların atılmasına geniş imkanlar yaradıb. 2014-cü il yanvar ayının birinə dək Şirvan Şəhər İcra Hakimiyyətində yaşayış sahəsinə ehtiyacı olan qismində Qarabağ müharibəsi əhli və şəhid ailələrindən 46 nəfər mənzil növbəsində dayanmışdır ki, onlardan 7 nəfəri 2016-cı ildə fərdi evlə təmin olunmuşdur. Eyni zamanda 2014-cü il yanvar ayının birinə dək Hacıqabul rayon İcra Hakimiyyətində yaşayış sahəsinə ehtiyacı olan qismində 47 nəfər Qarabağ müharibəsi əhli və şəhid ailəsi mənzil növbəsində dayanmışdır. Çıxış edənlər Qarabağ müharibəsi əhliləri və şəhid ailələrinin digər sahələrdə də dövlət qayğısı ilə əhatə olunduqları, onlara yönələn sosial müdafiə tədbirlərinin ildən ilə gücləndirildiyini vurguladılar. Yeni mənzillə təmin olunan Qarabağ müharibəsi əhliləri və şəhid ailələri əhalinin sosial təminatının gücləndirməsi istiqamətində Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamları sosial cəhətdən həssas qruplara göstərilən diqqət və qayğının təzahürü olduğunu dedilər. Çox sağ olsun dövlət başçımızı ki, bizi evlə təmin elədi. Ev üç otaqlıdır, hər bir şəraiti var. Bizə göstərdiyi qayğıya görə çox minnətdarım. Mən çox şadam ki, mübarizə bu cür ev tikilib. Çox sağ olsunlar, prezidentimiz sağ olsun. Bu cür şərait yaradıb. Sonra müasir tələblərə uyğun inşa edilən fərdi yaşayış evlərinə baxış oldu. Vaqif Nəcəfov, Tural Qurbanov, xəbərlər.